mam dal dod o tablu. Yeni tosta bağlı. Boş divanımdı. Yani getirip geldiğinde çatır olur. Kanalımıza Masallı rayonu Çaxırlı kənd sakini Şahsuvar Gözalova müraciət edərək deyir ki, onu anası və qardaşları yaşadığı mənzildən çıxarıb. Daha sonra Rusiyada yaşayan həmkəndlisi ona öz mənzilini müvəqqəti yaşamaq üçün verib. İndi isə yaşamağa heç bir yeri olmayan vətəndaş üzünü 1-ci vitse-prezident Mehriban Əliyevaya və Azərbaycan xalqına tutaraq ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Masallı rayonu Çaxırlı kəndindən 32 yaşı var. Mənim anam 2020-ci il yanvar ayında anam və iki qardaşlarım məni evdən çıxardıblar. Gəlmişəm öz kətçimin evində qaldılar. Həmin kətçimlə Rusiyada yaşayır. 2009-2008-ci illərdə yaşayıb. Ondan sonra çıxıb gedib Rusiyada. İndi mən gəlmişəm hal-hazırda balaca bir çoma bir yerdə qaldım. Sizdən xahiş edirəm, cənab prezidentimizdən və Mehriban xanım Əliyevanı sizdən xahiş edirəm, mənə köməkliyi yaşayın, yəni imkanım yoxdur. Yəni, bekar qalmışam, işim, gücüm yoxdur. Sizdən xahiş edirəm, mənə köməkliyi yaşayın. Balaca bir çoma bir yerdə qalan, tosta bağlı bir yerdə. Nə işim var, nə qazı var, nə suyu var, heç yerim yoxdur. Boş kursu, yəni boş torpağı burada yaşayıram. Sizdən xahiş edirəm, mənə köməkliyi yaşayın. Dəstək qaldırıldı, tosta bağlı bir yerdə. Sizler xahiş edin, təhlə qulması gələrdiniz. Baxın, məsəlif. Öğrendi, sonra burada ikinci kaldırımdır, balaca bir kaldırdır. Sizler xahiş edin, mənə köməli gəlsiniz, dəstək alasınız. Bu da mənim kaldırım otardır. Kaldırım otardır. Yeni tostlar bağlı, boş divanımdır. Yəni, vəziyyəti gərgindir, çətin olur. İşim lazım yoxdur, bekaram. Sizdən xahiş edirəm Azərbaycan xalqımla, millətimizdən, prezidentimizdən və Mehriban xanım Əliyevanı. Sizdən xahiş edirəm mənə köməkliyi yaşayın. Anam və iki qardaşlarım məni evdən çıxarıblar. Qalmışam çöldə, bayda, balaca bir köməkdir. Sağ olun, millətlərim.